Salam, Bakı şəhəri Xətai rayonu 24 saylı tam orta məktəbin fizika müəllimi Bağırova Aynura. Siz artıq bilirsiniz ki, sürtünmədən sonra cisimlər elektriklənir. Cisimlər elektrik yükünə malik olur. Elektrik yükü iki cür olur, müsbət yük, mənfi yük. Məsələn, şüşə çubuğu ipək parçaya sürtdükdə çubuğun müsbət, ebanit çubuğun yun parçaya sürtdükdə isə ebanit çubuq mənfi elektrik yükü ilə elektriklənir. Çubuqları bir-birinə yaxınlaşdırdıqda isə onlar arasında qarşılıqlı təsir yaranır. Bir-birini cəzb edirlər. Niyə sürtünmədən sonra cisimlər elektriklənir? Səbəb atomun quruluşu ilə bağlıdır. Demək, atomun quruluşunu bilmək lazımdır. Elə bugünkü dərsimizin də mövzusu atomun quruluşu ilə bağlıdır. Və eləklə, dərsimizin mövzusu atomun quruluşu, elektriklənmənin təbiəti. 6-cı sinif fizika dərsliyindən siz atomun quruluşu haqqında elementar bilikləri almışsınız. Atom müsbət yüklü nüvədən, nüvənin ətrafında hərəkət edən mənfi yüklü elektronlardan ibarət sistemdir. Nüvə isə müsbət yüklü protonlardan və neytral olan neytronlardan ibarətdir. Gəlin atomun quruluşu ilə bağlı biliklərimizi genişləndirək. Atomun daxilində yerləşən və mənfi elektrik yükünə malik ilk zərrəciyi 1897-ci ildə İngiliz alimi Joseph Thomson aşkar etmiş və onu elektron adlandırmışdır. Elektron ən kiçik mənfi elektrik yükünə malikdir. Ən kiçik elektrik yükünün mütləq qiyməti elementar yük adlanır. Elementar yük Y hərfi ilə işarə edilir. Qiyməti isə 1.6·10^-19 kulondur. Elementar yük çox kiçikdir. Lakin nəzərə alsaq ki, maddənin kiçik bir hissəsində milyonlarla atom var. Maddənin içərisindəki elektronların sayını yalnız təsəvvür etmək olar. Atom adi halda neytraldır. Demək, atomun daxilindəki mənfi yüklü elektronların yükünü kompensasiya edən müsbət yük də olmalıdır. İlk müsbət yüklü zərrəciyi 1911-ci ildə İngiliz fiziki Ernest Rutherford apardığı araşdırmalardan təyin etmişdir və onu proton adlandırmışdır. Rutherford müəyyənləşdirir ki, atom mərkəzində müsbət yüklü nüvə və nüvə ətrafında dövr edən mənfi yüklü elektronlardan ibarətdir. Nüvənin içərisində müsbət yüklü protonlar yerləşir. Sonralar müəyyən edilir ki, atomun nüvəsində protonlarla yanaşı neytronlar da var. Neytronun isə elektrik yükü yoxdur. O, elektroneytraldır. Neytron yüksüz olduğundan nüvənin yükünü protonların yükü təşkil edir. Ona görə də nüvə müsbət yüklü sistem hesab olunur. Müxtəlif maddələrin atomları bir-birindən atom zərrəciklərinin, proton, elektron, neytronların sayına görə fərqlənir. Ən sadə nüvəsi olan atom hidrogen atomudur. O, bir protondan ibarətdir. Hidrogen atomunun nüvəsi ətrafında bir elektron dövr edir. Protonun yükü elementar yükün müsbət, elektronun yükü isə mənfi qiymətinə bərabərdir. Q proton bərabərdir 1.6·10^-19 kulon, Q elektron bərabərdir, mənfi 1.6·10^-19 kulon. Nüvədəki protonların sayı elementlərin dövrü sistemindəki kimyəvi elementin sıra nömrəsinə bərabərdir. Ona görə də ixtiyari atomun nüvəsinin yükü kimyəvi elementin N sıra nömrəsinin elementar yükə hasilinə bərabərdir. Q indeksində N bərabərdir, N vurulsun Y. Q indeksində N nüvənin yüküdür. Atomda elektronların da sayı elementlərin dövrü sistemdəki sıra nömrəsinə bərabərdir. Məlum oldu ki, atomdakı proton və elektronların sayı bərabərdir. Bu zərrəciklərin yükü isə əks işarə ilə elementar yükə bərabərdir. Nəzərə alsaq ki, nüvənin tərkibində yüklü zərrəcik olaraq yalnız proton var, onda belə çıxır ki, nüvənin yükü elektronların mənfi yükünə bərabərdir ki, bu da atomun neytrallığına səbəb olur. Atomun quruluşu haqqında bu bilgiləri əldə etdikdən sonra, sürtünmədən sonra cisimlərin elektriklənməsinin səbəbini anlamaq asanlaşır. Elektriklənmənin təbiəti. Əhatəmizdəki bütün cisimlər demək olar ki, elektroneytraldır. Atom nüvəsinin müsbət yükləri elektronun mənfi yükləri ilə kompensə olunur. Cisimlərin elektriklənməsi onunla izah edilir ki, iki cismin bir-birinə sürtünməsi nəticəsində elektronların bir qismi bir cisimdən digər cismə keçir. Nəticədə hər iki cisim elektrik yükü alır. Elektriklənir.
mənfi elektrik yükü ilə elektriklənmə cismin artıq elektron alması, müsbət elektrik yükü ilə elektriklənmə isə cismin elektron itirməsi deməkdir. Sürtünmə nəticəsində elektron itirmiş və yaxud elektron almış atom ion adlanır. İon elektronu itirən və ya özünə əlavə olaraq elektron birləşdirən atomdur. Elektron itirən atom müsbət iona, əlavə elektron alan atom isə mənfi iona çevrilir. İonlar da elektrik yükü daşıyan zərrəciklərdir. Elektrik yükü yalnız yüklü zərrəciklərlə daşınır. Bu deməkdir ki, zərrəciksiz elektrik yükü mövcud deyildir. Ona görə də yüklü zərrəciklər elektrik yük daşıyıcıları adlanır. Təcrübələrdən məlum olur ki, ixtiyari elektriklənmiş cismin elektrik yükü elementar yükün N tam mislinə bərabər olan elektrik yüküdür. Q bərabərdir N, Y. Burada N, 1, 2, 3 və s. tam ədəddir. Buna aid sadə məsələ həll nümunəsinə baxaq. Məsələ belədir. Cisim sürtünmədən sonra Q bərabərdir 1 kulon elektrik yükünə malikdir. Bu nə deməkdir? Məsələnin həlli belədir. Y bərabərdir 1.6 vur 10 üstü mənfi 19 kulon olduğundan, Q bərabərdir 1.6 vur 10 üstü mənfi 19 kulon olduğunu aşağıdakı ifadədə nəzərə alaraq, 1 kulon elektrik yükünün 6'dan %25 vur 10 üstü 17 Y elektron olması deməkdir. Beləliklə dərsimiz sona çatdı. Sağ olun.